3 mərtəbə yeraltı parkinq, 24 saat mühafizə. Geniş həyətyanı sahəsi və uşaqlar üçün atraksiyonlar. Yaşıllıqlarla əhatə olunmuş, gördüyünüz kimi çox geniş bir bisetkamız var sakinlər üçün. Keçək, indi mənzilin daxili ilə də sizə tanış edəcəm. Həqiqətən də baxmağa dəyər. Yeni Yasamal 308 nömrəli məktəbin düz yanında. Qanuni 3 otaq, 130 kvadratlıq gözəl təmirli bir mənzilimiz çıxıb satışa. Bura mənzilimizin hol hissəsidir. Gördüyünüz kimi geniş 25-30 kvadratlıq geniş hol hissəmiz var. Mənzil giriş qapımızdan sizə göstəreyim. Bura mənzilimizin giriş qapısıdır. Daxil olduq. Belə bir açarlıq var. Burada gözəl boydan boya qardırob var. Qonaq otağından başlayaq. Bura mənzilimizin qonaq otağı hissəsidir. Eyvana çıxışı var. Mənzil 12 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qonaq otağının yanında mətbəximiz yerləşir. Mətbəxdən də eyvana çıxışımız var. Ümumilikdə mənzildə 3 sanitar qovşaq mövcuddur. Onu da qeyd edeyim. Bura isə birinci yataq otağımız, uşaq yataq otağı və ikinci böyük yataq otağı, valideyn yataq otağı. Daxilində sanitar qovşaq, hamam otağı mövcuddur. Ümumi sanitar qovşaq, hamam otaqları isə ayrı-ayrılıqdadır. Bura sanitar qovşaq və hamam otağı. 12 mərtəbəli binanın 8-ci mərtəbəsində 130 kvadrat kubcalı, qanuni 3 otaq, yeni təmirli, yaşayış olmayan mənzil axtaranlar üçün çox gözəl bir fürsətdir. Mənzilimizin start qiyməti 325.000 manatdır. Yeraltı 3 mərtəbə parkinq mövcuddur, geniş həyətyanı sahəsi var, uşaq meydançası mövcuddur və sakinlər üçün bisetka, böyük bir bisetkamız da var. Mənzillə bağlı hər hansı suallarınız olarsa, səhifədəki nömrə ilə əlaqə saxlayın. Açarlar bizdədir. İstənilən vaxtda mənzilə baxış keçirə bilərik. Bu qədər.